Təxminən 2 əsr əvvəl ilk dinozavr qalıqları tapıldıqdan sonra bu heyvanlara nə baş verdiyi, nə üçün və nə vaxt məhv olduqları insanları olduqca maraqlandırırdı. Bilirik ki, dinozavrlar təxminən 65 milyon il əvvəl Tapaşçı dövrünün sonlarında yox olublar. Bu dövrdə böyük bir asteroidin dünya ilə toqquşduğunu, güclü vulkan püskürmələrinin baş verdiyini də bilirik. Amma bu dövrün hələ də bilinməyən tərəfləri var. Bəs dinozavrların nəslinin kəsilməyinə məhz bu ki, hal səbəb olub? Ya başqa amillər də var. Təbiət əlaqələri jurnalında dinozavrların yoxoluşu və nəsli kəsilməzdən əvvəl 10-12 milyon il ərzində necə dəyişdiyinə dair məqaləmiz var. Bu məqaləni Amerika muzeyindəki məsləhətçi Mark Norrell və Münhendəki həmkarlarımız Richard Butler və Albert Prieto Marquez birlikdə hazırlamışıq. Bu layihədə xüsusilə dinozavrların anatomiyasına fokuslandıq. Son illərdə dinozavrların nəslinin kəsilməsi ilə bağlı bir çox iş aparılıb. Amma bu araşdırmalar əsasən dinozavrların cins sayına bağlı olub. Dinozavrların müxtəlifliyini anlamaq üçün nə cins dinozavr olduğunu və bu cinslərin zamanla necə dəyişdiyini araşdırıblar. Biz isə məqaləmizdə bu mövzuya tamamilə fərqli yanaşdıq. Bioloji cins sayı əvəzinə növsayına, yəni fiziki fərqliliklərə fokuslandıq. Dinozavrlar arasındakı fiziki fərqləri və bunların təbashı dövründə nə kimi təsirləri ola biləcəyini araşdırdıq. Araşdırmalarımız göstərir ki, dinozavrlar nəsli kəsilməzdən əvvəl 12 milyon il boyunca dəyişin prosesində olublar. Ət yeyən dinozavrlar və ot yeyən dinozavrların bəzi kiçik növləri nəsli kəsilmədən 12 milyon il ərzində çox dəyişməmişdilər. Amma bəzi digər növlərin, məsələn, Ceratopsian, Triceratops və digər böyük Otiyant dinozavrlarının uzun müddətli tənəzzülə uğradığı görünürdü. Eyni zamanda dünyanın fərqli yerlərində yaşayan müxtəlif dinozavrların müxtəlif yollarla dəyişdiyini də aşkar etdik. Məsələn, Şimali Amerikada yaşayan dinozavrların ən azından böyük otyən dinozavrların biomüxtəlifliyinin azaldığı halda Asiyada yaşayan dinozavrların sayının artdığını gördük. Düşünürəm ki, zamanla dünya üzərində müxtəliflik artdıqca və biz başqa heyvanları və orqanizmləri daha yaxşı anladıqca, bu canlılar ilə dinozavrlar arasında oxşarlıqlar olub-olmadığına baxaraq, dinozavrların nəslinin kəsilməsi mövzusunda daha yaxşı başa düşə bilərik. Beləliklə, böyük hadisədən əvvəl nə baş verdiyini də daha yaxşı bir şəkildə öyrənə bilərik.